Ermənistan Qarabağ münaqişəsinin həlli ilə bağlı Azərbaycanla danışıqları bərpa etməyə hazırdı. Bunu Ermənistanın baş naziri Nikol Paşinyan hökumətin bu günkü iclasında dələ gətirib. Adətən Minsk qrupundan konkret təkliflər gözlədiyini bildirən Paşinyan qeyd edib ki, həmsədrlərin danışıqları bərpa etməklə bağlı çağırışlarına geri dönüb, yüksək səviyyəli danışıqlarda iştirak etməyə hazırdır. Rəsmi Bakının Qarabağ ərazisindəki sülh məramllarla bağlı Rusiyaya xəbərdarlıq etməsinin və İranə nota verməsinin fonunda Ermənistan baş nazirinin belə bir müəmmalı açıqlama verməsinə münasibət bildirən politoloq İlyas Suenov deyir ki, Paşinyanın başqa çıxış yolu qalmayıb. Nikol Paşinyan üzərinə götürdüyü öhdəliklər yerinə yetirilməlidir. Həm Azərbaycanla Ermənistan arasında sərhədlərin delimitasiyası və demarkasiyası prosesi həyata keçirilməlidir ki, regionda təhlükəsizlik itməyədir, formalaşsın və geniş spektrli sülh müqaviləsinin imzalanсын. Politoloq deyir ki, indiki vəziyyətdə danışıqların başlanması olduqca əhəmiylidir. Qeyd edək ki, başinlayan hökumətin bugünkü iclasında regional kommunikasiyaların açılması məsələsini tezliklə həll etməyin vacibliyini qeyd edib. Tezlikləri yanal kommunikasiyaların blokadadan çıxarılması ilə bağlı baş nazir müavinlərinin komissiyasının işini bərpa etməli, regionda yeni iqtisadi və kommunikasiya imkanlarının həyata keçirilməsi baxımından daha fəal olmalıqdır deyə baş nazir bildirib. Həmid Ağaməcidov, İqrar Evazov, APA TV